İnsan şükrü ilə yanaşı, müsibət anında da səbirli olmalıdır. Əsl həqiqətdə bu imtihanlar bizim özümüzü özümüzə tanıtmaq və çevrəmizdə olanlara ibrət və nümunə olmaq üçün Allah bizi imtihan edir. Əsl həqiqətdə aləm-i mənada, həqiqət aləmində Allahın səni məni imtihan eləməsinə ehtiyacı yoxdur. Allah imtihansız da bilir sən kimsən, bilir mən kiməm. Amma niyə imtihan edir? Niyə bu müsibətləri qarşıya gətirir? İnsanın özünün özünü tanıması və çevrəsində, ətrafında olanlara nümunə olsun deyə. Məsələn, niyə görə bu ali məktəblərdə, məsələn, test imtihanları ya dəyişilir bəzi misal olaraq, fərqli-fərqli imtihan, qabiliyyət imtihanı, qarşıda olan onu tanımaq üçün, onun elmi uğurunu, yüksək naliyyətini, zəkasını imtihan eləmək üçün o qoyuluram.